Thank you.
təşəkkür azalanda cəmiyyətdə bir-birinə qarşı məhəbbət də getməyə başlayır. İtməyə başlayır məhəbbət hissi. Demir, amma təşəkkür elə görən ki, təşəkkür, təşəkkür belə deyək. Xoş mimikan var, o da bir təşəkkürdür, valla. Üzündə olan bir təbəssümün cəmata. O, belə deyək, o sənə dua eləməyin onları. Onlara çətinliyə düşəndə kömək, o bir təşəkkürdür də bu. Ailələrdə boşanmaların səbəblərindən biri üstünə deyək, qədir bilmir, kişi qadının qədirini bilmir, qadın kişinin qədirini bilmir. Təşəkkür yoxdur. Təşəkkür yoxdur. Məsələn, belə deyim də, görürsən, kişi dostları ilə görüşürlər axşam. Bu dəfə də fikrə düşüb ki, bu dəfə bəlkə evə tez gəyim, mən bir şey 12-də gəyirəm. Hə? Bu dəfə tez gəyim, indi xətib ki, xütübə edib, biraz təsir edib buna da. Bugün gəyim tez evə. Dostlar da zəngə yeydə görüşək. Deyir, yox, yox, gedirəm evə tez. Yazıq niyə gedir? Geçsin evdəki xanımla bir otursun 5 dəqiqə. Hədisə eşidib də, danışmaq savabdır, ibadətdir. Gəldi qapını açdı. Döyülən kimi döydü, qapını xanım açan kimi. Gördü bunu, xanım nə deyir? Hə, nə oldu, gəldin yenə? Tapa bilmədin, heç kimlə oturasan? Deyəsən, bugün görüşə bilməmsən, ona görə gəlmişsən. Elə bir kimin başına, o bir vedrə isti suyu tökdən kişini. Qapını örtüb çıxıb getmək istəyir. Bax, xanımlar, bu da pessimist olmayın da. Biz buradan xütbə edirik, göndəririk evə. Süz, süz açın da qapını da, hər şey biz eləməyəcək ki. O da sizin təşəkkürünüzdür ona. Sən onun qabağına, onun o cürünə davransan, gətirib qabağına çayı qoysan, yorulmusan. Bu da bir təşəkkürdür. Lazım edirəm dindən təşəkkür eləsən. O da bir təşəkkürdür. Bu olsa evdə, bu hal yaransa nə olar? Bir dənə belə bir aura nəzərə alın. Valla, birazca deyərdim ki, boşanmalar azalır.